ilk öncə onu vurğulamaq lazımdır ki, yalan uşaqlar üçün özünü müdafiə mexanizmlərdən biridir və uşaqların yalan danışmasında bir neçə səbəblər ola bilər. Birincisi, yalan danışmaq cəzadan qaçmaq üsulu kimidir. Məsələn, uşaqlar, əgər hansısa bir valideyn tərəfindən hədsiz nəzarət və yaxud da ki, valideynlər onlara qarşı böyük bir tələblər gözləyirlərsə, daha çox diqqət varsa, bu zaman uşaqlar daha çox yalan danışmağa meyillidirlər. Çünki doğrunu danışsalar, cəza alacaqlar. Yalanı danışsalar isə cəza valideynlər tərəfindən verilməyəcək. Və bunun üçün də ən asan yolu bu cəza almamaqdır. Ümumiyyətlə, düşüncədə, psixologiyada belə bir qaydalar var ki, əgər insan hər hansı bir xoşa gələn və yaxud da ki, istənilən hərəkətləri eləyirsə və bu davranış sonradan müsbət nəticələnirsə, bu davranışları, bu hərəkətləri etməkdə meyillidir və bir zamandan sonra artıq bu tendensiyaya çevrilir. Lakin, hər hansı bir davranışı xoşa gəlməz və istəmsiz olursa, insan bu davranışı etmir. Təbii ki, bu qayda, qanun bizim uşaqlara da məxsusdur. Əgər uşaqlar hansısa davranışı nümayiş elətdirirlərsə və onlar bilirlər ki, bu davranış yanlışdır və bu davranışa görə onlara cəza veriləcəksə, uşaqlar o hərəkəti etsələr belə valideynləri doğru deməkdən çəkinirlər. Çünki onları cəza gözləyir və bunun üçün də bunlar yalana meyilli olurlar və bu da gələcəkdə bir problemlər yarada bilər. İkinci səbəb isə bu yalan valideynlərin hədsiz dərəcəsində olan nəzarətinə qarşı üsyandır. Əgər valideynlər uşaqlarına qarşı çox böyük tələblər qoyurlarsa və onları daimə olaraq nəzarətdə saxlayırlarsa və demək olar ki, uşaqları çərçivəyə salırlar və onların hər hansısa öz hərəkətlərini etsinlər, hər hansısa öz istəklərini etməsinə şərait yaratmırlarsa, bu zaman uşaqlar yalanlara üst tuturlar. Çünki hər bir şəxs fərqlidir, hər bir şəxs fərdidir və bu uşaq da öz fərqliliyini göstərmək üçün hər hansı bir istəklərini və davranışlarını nümayiş etdirməlidir. Yalnız valideynlər o uşağı çərçivəyə salandan sonra onu məhdudlaşdırır və uşaq artıq bir qapalı qutuda qalmağa məcbur olur. Və o qapalı qutuda qalmasın deyəndə başlayır hərəkətlər göstərmək ki, hansı ki, valideynlər tərəfindən yaxşı qarşılanmır da. Və bunun üçün də o hərəkətləri valideynləri bilməsin. Buna görə də yalanlar çox vaxtı uşaqlar danışırlar. Və bu yalanlar olmasın deyəndə valideynlər uşaqlarına o şəraiti yaratmamalıdırlar və daha çox onlara sərbəstçilik verməlidirlər. Və nəzarət edirlərsə, bunu dərəcəsi yüksək olmamalıdır. Üçüncü səbəb isə bu uşaqların həyal dünyası və yaxud da ki, fantaziyaları ola bilər. Dördüncü səbəb isə bəzən uşaqlar valideynlər göstərdiyi davranışı özlərində əks etdirməyə başlayırlar. Məsələn, əgər evdə ana qızına deyirsə, buna atana demə, biz bunu gizlədəcəyik və yaxud da ki, telefon zəngi çalarkən denən ki, mən evdə yoxam və bu tipli bir çox misallar var. Yəni, əgər bunlar baş verirsə, bu şuur altı olaraq valideyn bu davranışını, yəni yalan danışmağı uşağa təklif edir və gələcəkdə uşaq bu davranışı götürərək artıq normal kimi, yəni adi hal kimi qəbul etməyə başlayır və təbii ki, bu o dövr üçün normal sayıla bilər ailə üçün də, uşaq üçün də. Amma gələcəkdə əgər uşaq daha çox yalan danışmağa başlayırsa, bu artıq bir problem kimi sayıla bilər. Ümumiyyətlə, valideynlərə məsləhətimiz ondan ibarət olardı ki, əgər uşaqlara yalan danışırsa və yaxud da ki, onlar hiss edirlər ki, uşaqlara yalan danışır, bu zaman üstlərinə getmək məsləhət görünmür. Onları dinləmək lazımdır axıra qədər, yəni aqressiyasız, qışqırmadan, şiddətsiz, sadəcə olaraq dinləyirik və uşaqlarımızı yəni cəza verməklə nəyisə əldə etməyəcək. Təbii ki, cəza asan bir üsuldur. Yalnız bir o qədər də
effektsizdir. Və bunun üçün də biz səbirlə, yəni ilk öncə uşağın yalan danışma səbəbini araşdırmalıyıq ki, hansı səbəblərdən uşaq bizə yalan danışır və bunu yalan danışmağa sövq edən yəni motiv nədir? Biz bunu öyrəndikdən sonra o zaman artıq uşaqla söhbət etməliyik ki, hansı davranışlar daha düzgündür, hansı davranışlar düzgün deyil və biz söhbət və müzakirə əsnasında uşaqla bax bu vərdişini tərgidə bilərik. Valideynlər uşaqların niyə yalan danışır, onun səbəblərini araşdırmalıdırlar ki, uşaqları yalan danışmağa məcbur edən nədir? Yalnız ondan sonra biz davranışlarımızı müzakirə etməliyik ki, hansı davranışlar daha yaxşıdırlar və hansı davranışlar pisdirlər. Və müzakirə etdiyimiz zaman, əgər ortaya hansı bir səbəb çıxırsa, təbii ki, biz bu səbəbi uşaqla bir yerdə söhbət etməliyik. Yalnız söhbətdə ünsiyyət qurduğumuz zaman valideyn və uşaq arasında olan problemlər aradan qalxır. Və bunun üçün də siz daimi olaraq övladınıza güvənməlisiniz, onun yanında olmalısınız və onunla düzgün ünsiyyət qurmağı bacarmalısınız. Müzik